ən çox ürşət elədiyim, dostluq elədiyim, yoldaşlıq elədiyim burdular. Bir Akifdir, bir də Abdullah. Akif adətən qohum qardaş tərəfkardır, yəni olağın ağzına baxandır. Abdullah məhsinə qaynat ağızlı adamdır. Yeganə adamdır, deməli, arvadın da sözünə baxmır. Amma qaynata nə dedi, odur. Bu belə sevgi hələ Azərbaycanda birincidir, ha. Allah onları da məhvbət eləsin, onları da səmim eləsin. Bayaqlarım, Tənir qardaş bir söz dedi, onu deyim. Deməli, bizim bu Şəkidə yenə də arada bir işıqları söndürürlər, bizi incidirlər. Nahaq incidirlər, incitməsinlər. İşıqların sönən vaxtlarıdır. Gecənin qaranlığı, telefon zəng eləyində barıdan tutaq da bir təhri gəyir telefonu tapırsan. Bax, görürsən, sən bu işə baxmaya bax. Skrif qaqırağı hələ ağzı onanda sən xoruz bıraxırsan. Nəsə, gecə saat 2-di, 3-di, 4-di, nəsə? Öydü də gecə qaranlıq hamı yatan kimi mən döydə arvadla yatıram. Gülməyin, kim cici ilə yatır ki? Nəsə, bir vədə oyan, beyan, arvad mən dürtməliyir, duram, yavaş səsinə deyir ki, həyətdən səs gəl, həyətdən səs gəl, yavaş səsinə deyir. Deyirəm, nağarım ki, deyir, dur, bax da, bəkə oğrudur. Deyirəm, nağam, səs edir köpək oğluna yerimizi bildirək. Yatırıqda qayılmaq kimi, neyirəm hələ, gəl o mənim qabağına çıxacaq, bəkə əlində non var, nə var? Bir də var, arvad ağızlı kişilər görsən, elə alt duman köyünə çıxır. Bilmir ki, nə var, bilmir, Bruce'liydi, Vendam'dı, kimdi, bir kriminallı. Nəsə, səhər açılır, həyəti gəzəndə deyirəm, bax gör, itən şey yoxdur ki, deyir, yox. Deyirəm, sənə ağza baxsam, indi mən itmişdim çoxdan. Allah mübarək eləsin, Allah can sağlığı versin, hamını təbrik edirəm. Və gözəl xanımlar da bizim məclisə xoş gəli, safa gəldilər. Allah hamd olsun, 4 saat həm yeməklərə baxıram, həm adamlara. Balaca insan sıfatın da var. Maşallah, maşallah. Ayağa durdu, heç olmasın. O deyil, mənən o deyil, hansı olsun, qəşəngsə? Eyləsə ol, keç bir uzdan keçən birəm, öz ol başa düşün. Allah sizi də sağ eləsin. Sağ olun. Teşekkür ederim. Sağ olun, sağ olun, sağ olun. Biri bize çatmamıştır. Elə səs yeyib, elə öyə çatsa nə olacaq, sən bilmirsin. Öpürəm, amma olsun. Sağ olun, mübarək olsun, xoşbaxt olsunlar.